Mən necə dəfə xilas eləyəcəksən? Nə qədər sağam o qədər. Zeynəb. Bağışla ki, sənə yer və geç dağıdım. Vaxtında geldi. Sən oradan bir ne ki, ben orada. Gəray niyə? Mən ona torpaqları verdim, o da əvəzində məhəssin yerimi səsdi. Başa düşmədim. Deməli, hər şey torpaqlara görə imiş. Mən hansısa torpağın qurbanıyam. Zeynəb, tək sən yox. Qardaşı oğlu tərləndə o torpaqların qurbanıdır. Sizin onsuz da o evdə ikimizdən biri biz ölməliydiniz. Gərək hər şey göz almışdı. Verdin ona torpaqlar. Hələ yox. Amma verəcəm. Gərək mənim atamdan torpaqları almaq üçün neçə ilərləşdi. Hikmət, o torpaqlar sənindir, sən mənə görə. Mən o torpaqlar da lazım deyil. Həm də mənim başqa bir fikrim var. Yaran çox pis qanıyım. Qulam! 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 Qulam, bilirəm oradasan, aç qapını! Qulam! Gəray? Nə də, nə səsini başqa almışsın? Qulam ardadır. Bilirsən, o qulam küçük neyini? Darlanın olduğu yeri tapıb, gedib orada əlbəyək olublar. Küçük sənin oğlundur. Yazıq uşağı qoyub yaman günə. Sən göndərmişdin qulam ora. Kim göndərmişdi bəs? Mən göndərmişdim də. Niyə?
Bəli. Çünki o biz bala. Kimə? Hə. Gəlib dimdik, dayandı gözümün qabağında ki, Zeynəbi qaytar. Mən də Tərlan bilməsin deyə məcbur oldum, qaytarım. Həm də söz vermişdi ki, o qaçıqı da götürüb rədd olub çıxıb gedəcək. Yaxşı, indi Tərlan oradadır. Çay üzü, o tərəfdə. Rəhmətli Sərdarın evində. Açar ver. Gələk, açar ver. Nə oldu, açmır? Yox. O şoför köpək oğlu nə işi var axı orada? Mənə baxmayın, mən göndərməmişəm. Sən göndərməmişsən, ərin göndər, nə fərqi var? Ana! Dostluğun nə günahı var, Özü də, sən də görüm... Tərlan evə gəldiyin bizə nə edəməmişdir? Öz tapışırmışdı. Ana. Mən sənin oğlunam, Tərlan da qardaşı. Ən azından yerin bilsəydim, indi nəsə eləmək olardı. Bir dəfə yanında olmuşsun da. O yetimçə Hikmət az qala ölmüşdü. Gəray cavab vermir. Sən heç olmasa atana zəng elə, gör nə xəbər var. Küçü əlimə düşə də. Yəni, onu niyə ye? Ona da nə tapışırlar, onu eləyir də. Atardasan. Doğrudan? Haradadır? Yaxşı. Yaxşı, onda mən də gəlirəm, oldu. Nə deyir? Yerini öyrənib. İndi yanına gedir. Ay Allah, qurban ol. Ay Allah, qurban ol. Balam mənə baxırdı. Qurban ol. Bax, mən sənə deyirəm. Mən sənin üçün vəli deyiləm, ha. Oğluma bir şey olsa, dünyanın başınıza yıxarım. Ana! Dostum. Zeynəb, mən həkimlə qorxuram. Yadıma gəl, məktəbdə həkimlər gəlmişdilər, yadında da səni qaçıb çıxıb gedmişdim. Bütün məktəbdə səni axtarırdı. Bizə uşaqlar evində unutturdular. Amma sonra dərk elədim ki, həyatda ən qorxulu şey tək qalmaqdır. Gedək də, bax, imkan verməyəcəklər bizi rahat yaşayaq. Nə Əmingil, nə o Tərlan. Elə ilk kişi bura gəlmək olacaq. Mən səni itirmək istəmirəm. Zeynəb, sakitləşdə sən mən itirməyəcəksən. Onda gedək.
bizi isyanla gitmeyeceği. Kimler ki bizim başımıza boynu açar? Onları buradan yola salacak, sen de rahat olma. Tarlan! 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 Oğlum! Ayıl! Yalvar lan! Ayıl! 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 Tarlan! Hazırlamışsın! Ha? Ha? Zeynep abi! Hadi Zeynep! Hadi Zeynep! Hikmet! Hikmet! Öldüreceğim onu! Yok! Yok! Öldüreceğim! Yok! Koymarım! Aa, benim arvadım elimde alıp apardı. Başa düş! Başa düş! O senin arvadın değil. Kulağım bura kim yollamıştı? Senin de haberin var idi ha? Sen de bilirdin. Yok. Hacer bilseydim koyardım o çocuğu bura gelsin. Ben o nereden bilir buranı? Bilmiyorum. Emi. Emi. 100% ben evden kaydandan sonra arkamıza salım o küçüğünü. Yakşı Emi, sen görersen. Başa dur. Emi senin pisliğini istemir. Hikmet cerrahi hedeleyip gecer Zeynep'i tapıp ona vermese sen öldürecek. O da mecburen gidip Zeynep'i aparıp vermek istiyor ona. Demeli Hikmet. Çekin! Ara gedirsen. Benim karşıma alnı öldürmeye gelen de almak lazımydı. İndi geçti. Bura bak. Hacer ben bilseydim sen alnı öldürmeye gelirsen imkan vererdim. Yalvarırım, yalvarırım. Bizi gözü yaşlı koyma, besti. Gel çıkıp gidelim buradan. Koyun ne gelet eliler elesinler. Yok! Onlar ki beni anladı, m***larına doladılar. Ben bu işi bir yerde koymayalım. Hikmet bugün ölmeliydi. Yok. Yalvarırım oğlum. Kurban olurum. Gitme. Arkamıza gelme. Tarlan! Senin daha Tarlan adında oğlun yoktu. Yazık kullan. Hani benim oğlum? Sen öldürttün onu. Hem de sesin özüne hoş geliyor. Ha? Tarlan ölüp. Sen tapşırdın kulağımını öldürsün. Düzünü de. Ha böyle. Hara kaçtı? Yaxşı. Ne olup? Babamdan haber var. Hikmet Zeynep'i kaçırdı. Bəs oğlum anı? Oğlum kaçıp. Kaçıp ki Hikmet'i öldürsün. Ay Allah. Yaxşı Həmidə. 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 Görək kömək elə. Həmidə yaxşı gəl. Gəl. Gəl keçə. Keç görmə. Keç gəl. Gəl görmə. Sakit ol. Küçük Hikmet öldürse, onda torpaq elden getdi. Alın bir iş var.
Sen kim bunu koy be? Değişmet. Dediğimi getirdin sen ha? Niye kalkmışsın? Zeynep. Yanında da uşağı olan da bayette ne kadar gizden pas oynuyor. Uşaqlanda bizim həyətdə armud ağacı var idi. Qaratoyuq orada yuva salmışdı. Hərdən meyvə bəhanəsi ilə ağaca dırmaşıb həmin quşun yuvasında Əsçi balanın Allah'a dimdi açmasına baxırdım. Bir gün sağ-sağın gəlib üç əsçi balanın üçünü də apardı. Anası yuvaya qayıdanda balalarını görməyib qıyacaqdı. Zeynep, mənim olan ne var idisə hamısını bu kənddə itirmişəm. Hamısını. Bircə sən qalmışdın. Atam mənə toya çağıranda fikirləşdim ki, daha səhət itirdim. Mən heç vaxt Tarlanı sevməmişəm. Bura gəlməyimin səbəblərindən biri də sonuncu dəfə sənin gözlərimə baxıb səni xoşbəxt görmək. Daha buralara qayıtmaq fikrim yox idi. Aç qapını Hikmət! Arvad kimi nə gizləmişsən evdə, ay o... Çıx bayra təkbədə söhbət edəyək də. Hə! Gözlə burada. Bayra. Zeynəb inib qasının altında gizlə... Çıx bayra! Çıx da! Çıx!
Çıx söhbətimiz eləyə, çıx! Her şeyi son koymağın vaktidir. Sen karışma. Arvadıma gel sıçan. Ne durmuşsun? Get var öldürdü ha. Əmi! Sus, küçük. Sus! Ha, ne dayanmışsın? Get öldürdü ha. Bıçak çıxardı. Bıçak çıxardan oğlan, gerek yoksun. Bilirsin? Ha? Kişi döysen ha? Ha? Kişi döysen? Öldür de. Öldür. Namusunu. Yo, o sənə sataşıb. Sənə sataşan adamı gərək öldürəsən. Kişi dölsən, ha? Ged öldür də, ged öldür, sonra da ged cəzasını çək. Amma cəza çəkməyə gedəndə deyərsən ki, alını da sən öldürmüsən. Sonra da səni bassınlar qoduqluğa. Ömrümün axırına kimi çürüyəsən orada. Ged də, vur öldür. Ha, qorxursan, ha? Qorxursan, sonra da o bıçağı sox. Belinə, rədd ol, düş qabağına. Hikmət,
Bunlardan niye haber yoktu? Yaxşı, sakit ol. İndi inşallah sağ salamat gələrlər. Mən gedirəm ora. Otur görüm. Gedir. Hara gedirsən? Ay, hanı mənim oğlum? Hanı? Oh! Anan ölərdi səni belə görməzdi oğlum. Niyə beləsən? Nə olub sənə? Yoxsa öldürdün? Zeynəm məni sevmir ana. Ay zırrama. Adama bir sözü neçə dəfə deyərlər. Yəni sən bu qədər qanmazsan. O qız səni sevmir. Heç vaxta sevməyəcək. Mən qulamı sənə görə göndərmişdim. Qorusun səni. Xəbərin var ondan? Yox. Bəxtin gətirdi ki, ona heç nə olmadı, yoxsa? Nədir? Şoförvə görə narahatsan. Mənə görə yox. Mən sənə görə də narahat idim. Elə indi də narahatam. Amma sən qanmırsan. Siz mənim yaxşılığıma qanmırsınız. Əssalam, bitti. Nə var? Sənə söz vermişdim, sözümü tutdum. İndən belə qarışma. Eşitdin? Onların getmək vaxtıdır. Lazım olan qədər istifadə edə bildin bizdən? Belə asanlıqla göndərmək istəyirsən, hə, bizi? Nə danışırsan, hə, küçük? Təqqirsiz. Əmican, təqqirsiz. Gec də olsa hər şeyi başa düşdüm. Başa düşdüm ki, sən öz məsələvə görə hamını qurban verərsən. Hə. Qurban verərəm, o yanında keçərəm. Nə olsun? Mən hər şeyi bilirəm. Hikmət necə xəstəxanada öldürmək istədiyi, torpağa görə qardaşımın həyatını necə məhv elədiyini. Hələ umayı demirəm, hamısın. Yaxşı, bəs niyə qoymadın Hikmət Tərlanı? Səhçin nə fərqi var, Tərlan Hikmət öldürsün. Niyə mani oldun? Nə bilim? Birdən bura ürəyimə rəhim düşdü. Dəqiq. Mərhəmət hissi oyandı içimdə. Bilirsən, ən çox nəyə görə pis oluram? Münəvvər dostuya görə. Hey! Ağlını başına yığa, küçük. Yoxsa sənin bu boş başımı ilə oynaçaram, adın da yadından çıxar. Düşdün.
çıktın sen çölə? Çıkmasaydım o yeni gelecekti. Kim değil ki bir de gelmeyecek? Yəqin ki, sənin axırıncı sözündən daha ayaqlar bura dəyməz. Zeynəb. Hı? Yadındadır uşaq vaxtı televizorda. Şəhri yarı, yarı qəssidi şehrinə qulaq asanda nə idi gülürdü. Gülürdü ki, o boyda kişi şehr deyəndə ağlayır. Sən yarımın qəssidisən, əyləş sənə mən çay demişəm. Xəyalını göndəribdi bəsti mənə. Pay demişəm. Gecələr yatmamışam mən sənə lay lay demişəm. Sən yatalı mən gözümə ulduzları say demişəm. Hər kəs sənə ulduz deyə, mən sənə ay demişəm. Səndən sonra həyata mən şirindisə zay demişəm. Gəh doyubu yadə salıb mən dəli nay nay demişəm. Sonra yenə yaza batı ağları ay ay. Ömür sürəm mən qara göy. Ah demişəm, vay demişəm. Hikmət. Hikmət. Hı. Buradayım, naradım.
Sen beni koruyabilmedin. Ne oldu? Ne oldu yaşlı sen? Yaşlı sen. Yıkıyordum. Zeynep. Hı? Ben bilmeliyim, benim atamı kim öldürüyor? Bilsen ne olacak? Ben bilirim, göğüne inirim ki. Sen ona rahat olma, o küçük kestes olsa cezasını çekecek. Geray'dan şüphelersen. Değilleştirmeyi lazım da. Nece? Alo. Gel benim atamın evin kapağında işim var senin. Ya yukarı. Gel gözlerim. Ceray'la da işte. Dur sen çık otağına in mi diyeceğim. Hikmet. Zeynep. Rahat olmadı, o küçük buraya bir de gelmez. Çık otaktan bayra. Oğlumuna kurban ki yemeği. Zeynep beni dünen dedi ki. Beni kimeti sevirem. Onu öldürürsen sen beni de öldür dedi. Ben onu sevirdim ana. Onunla evlenip hoşbakt olmak istiyordum. Her gün onun yüzünü güldürmeyi istiyordum. Ama ben ne inedim? Ben ne inedim? Onu en zuvakladan ben oldum. Ben sevdiğim kızın atasını öldürdüm, atasını. Oğlum. Oğlum. Niye de? Niye koymadılar biz hoşbakt olak? Ben bundan sonra nece yaşayayım ha? Nece yaşayayım lan? Ben nece yaşayayım bundan sonra? Yaşamazsan sen. Sen hayat nele kabahtadı. Unutacaksan her şey geçip gidecek. Ben onsuz yaşamak istemiyorum.
Laf yaxşı, indi özünü necə hiss eləyirsən? Hə? İndi necəsən, qulam? Laf yaxşı. Çalış, ağırma. Dən. Bu barədə sonra danışarıq. İndi dincəl. Çalış, özünə gələsən. Yaxşı. Sağ ol. Sözdə adam oxşuyursan, Münəvvər. Ha, Gəray. Söz soruşmaq istəyirdim səndən qulam haqqında. Qulamı ora sən göndərmirsən, yoxsa elə öz başına gedib? Sən bilirsən ki, mən nə desəm, qulam onu eləyir. Mən ona desəm, öl, ölür, qal, qalır. Mən demişəm ki, gedib də. Yaxşı, bəs birdən o tərlanı nəsə? Tərlana. Elə hamı deyir, tərlana. Bəs birdən qulama nəsə olsaydı onda? Nə var? Mən qulamı göndərmişdim ki, o qızı başımızdan rədd eləsin. Tərlan neynədi? Çırptı yazığı ölüncəyə qədər. Ha, birdən ona bir şey olaydı. Hə? Birdən o uşağa bir şey olaydı. Onda... Sən qulam üçün niyə belə narahat olursan, başa düşmürəm. O da adamdır da. Bilirəm, adamdır. Bəyəm, mən deyirəm ki, adam döyür. Sadəcə... Əvvəllər sən heç narahat olmurdun bu qədər. Əvvəllər başımıza heç bu qədər... Hadisələr gəlirdi ki. Nə bilim, Allah. Qız səndədir. Götür, çıx get buradan. Mənim oğlumdan da uzaq dur. Niyə əsəbləşirsən, Vəli? Mənimki sənin ailənlə işim yoxdur. Sənin ailəndə bir dənə oğlun var o da. Düşünürəm ki, ev özü təslim olsa daha yaxşı olar. Buna görə mən çağırmısan bura söhbətə. Yox. Sənə maraqlı deyil ki, ha. Mən Tərlangilin yerini necə tapdım? Hı? Bilmirsənsə deyin bil. Tərlangilin yerini mənə Gəray dedi. Nə boş-boş nağıl danışırsan. Gəray bunu eləməz. Ola bilər. Gəray ilə mən şərt kəstim də. Biz Gəray ilə bir növ danışır elədik, barter. Adam mənə Tərlanla Zeynəbin yerini dedi, mən də əvəzində torpaqlar ona. Verdim. Hansı torpağı, nə torpağı? Xəbərin yoxdur, Vəli. Biz hamımız Gərayın oyunlarının qurbanıyıq. Bütün oyunların da arxasında torpaq durur, torpaq. Nə boş-boş nağıl danışırsan. Gəray heç vaxt mənə qarşı belə eləməz. Hə? Ola bilər ki, inanmayasan, amma belə də ki, yeri dəqiqləşdirə bilərsən. Gəray qulamı ona görə göndərmişdi ki, gedib Zeynəbi gətirib sənə versin. Sən də Tərlandan əl çəkəsən. Hə də? Qulam ki, işə yaratmadı. Əvəzində nə oldu? Gəray mənə Tərlangilin yerini dedi, mən də torpaqları kəsirdim Gərayın adına. İnanmıram.
Vəli, bir torpaq məsələsinə görə öz doğma qardaş oğlunu satan ziyanı sənin oğlunu satan adam başqa niyyətlərinə görə nə eləyə bilər, ağlıma gətirmirsən? Nə demək istəyirsən, açıq danış. Sənə and verirəm Allaha. Çox xahiş eləyirəm. Səndən bir söz soruşacağım, amma mənə düzün dinən. Mənim atamı Gəray öldürüb ya yox? Vəli, Gəray öldürüb ya yox? Bir də belə boş-boş söhbətlərə görə məni bu danışmağa çağırma. Ali. Gəray. Ayıqtamırsan. Yerə girmirsən, hə? Kənskasan sən. Nə qədər içmək olar? Niyə biabır eləyirsən bizi? Gəray. Bizim elə həmişə problemimiz bu olub. Mən nə eləmişəmsə bizi biabır eləyirəm. Amma sən nə eləyirsənsə bizi qaldırıb qoyursan dağın başına. Yaxşı, yaxşı. Sərənləmə. Dur, rəttalı bə. Dur. Ara. Evə. Gəray. Dünən bizi evdən qovurdun. İndi nə oldu? Xeyr ola deyirsən gedək evə. Əbəsdir. Nə baxırsan? Durun, dağılışın evinizə. Durun. Siz də durun oradan. Çüklər. Cəmaatın içində nə ağzını qoymuşsan Allah yoluna, hə? Tıpırım o cəmaata. Bəsdir. Bəsdir, Vəli. Dur, dur, rədd ol burdan. Gəray, düzündür. Sən o torpağa görə tərlanı satdın, hı? Sən mənim oğlumun həyatı ilə bir dəfə oynadın, sustum. Amma ikinci dəfə susmayacam. Əlbət, bəxt. Hə, mən ömrü boyu tərlanı qoruyan adam. İndi niyə satmalıyam, hə, onu? Hə, sən doğma qardaşını burada qoyub, o bicbalı inanırsan, ay yazı. Gəray, sənə kim dedi ki, hikmət deyir bunu mənə? Hədi, kim? Hə, yaxşı eləmiş. Əcəb eləmiş. Eşitdin? Əcəb eləmiş. Sənin oğlun o evdə nə qədər zorla saxlayacaqdı, hə? Səndən soruşuram da, nə qədər? Bəs fikirləşmədin? Hikmət tərlanı vurub öldürə. Sən məni fikirləşmədin də, ha? Səsini başına alma. Mən səni fikirləşməsəydim, indi Allah bilir haradaydın. Mən səni fikirləşirəm deyinə hələ ki, mənim yanımdasın. Bu torpaqlara görə sən məni bədbəxt elədin. Sənə nə var, öz istəyini çatmısan, torpaqları almısan. Amma məni ailəmin yanında alçaltdın. Niyə alçaltdın məni, Gəray? Bəsdir, bəsdir, ayıbdır, ayıbdır. İçirsən, ağzına gələni danışırsan. Sən piyanzıqa deyilsən, Vəli, sən mənim qardaşımsan. Dur, rədd ola, Vəl. Ansız da sabah aylanda gəlib it kimi yalvaracaqsan. Niyə ailəmi dağıtdın, Gəray? Niyə? Dağıtdın. Niyə da, niyə? Sən səhərdən səni gözləyirəm. Vəli ilə görüşdüm. Vəli ilə niyə görüşürsən? Demirsən sənə bir şey eləyə. Yəni, rahat olma.
Danıştım da ona her şey dedim. Kardeşim gerek sen oğlun Tərlanı torpağlara göre satıp. Onu niye deyirsən bunlara? Mən indiki vəziyyətdə Zeynəb sərf eləyir ki, gerek ilə Vəlinin arasındayız. Ancaq bundan sonra nəsə həqiqəti tapmaq olar. Bir dənə hazırlaş, sabah səhər gedirik. Hara? Rayon mərkəzə. Bura niyə? Nigah bağlama. Nə deyir istəmirsən? Evimize. Hansı evi ha? Kimin evine? Ata ayıbdır. Sen de bana göre utanırsan ha? Ben utanmıram. Sadece biri olmak istemiyorum. Elə bilirsen bana hoşdur. Elə bilirsen ben istiyorum ha? Ata sakit ol. Ha? Benim kardeşim benim oğlumu torpaqlara göre sattı. Ne? Gəray, Tərlanın yerin hikmətə deyib. Hikmət de onun əvəzində torpağı ona verib. Hamısı o torpaqlara görə oldu. Zeynəb o torpağa görə biabır oldu. Alı o torpağa görə öldü. Hələ, qardaşım Mahmud. Mən... Baxa bilmirəm. Hikmətin üzünə baxa bilmirəm. Hər dəfə onun üzünə baxanda Mahmud gəlir durur gözümün qabağında. Elə hey istəyirəm deyəm ki, Mahmud intihar eləmir. Sən bilirsən Mahmud əmini kim öldürür? Çünkü...